Salam dəyərli izləyicilərimiz. Bu dəfə sizi zaman-zaman şairlər yetişdirən Cənub Şərqi Şirvanın gözəl şairi, öz vətənpərvərlik şiirləri ilə oxucuların qəlbinə yol tapan Nazlı xanım dədələr ilə tanış edəcək. Soyadı babalardan qalan xanım şairə Nazlı dədələrin rəf-rəf düzülən xəzinəsi, varı dövləti olan kitablar arasından boylanan şiirləri ilə Nazlı xanımın öz dilindən, öz səsindən təqdim olunan şiirləri ilə tanış olacağıq. Milli ordumuzun ilk dəstəsinə həsrlənmişəm. Televizyon ekranından görmüşdüm onları. Bəli. Ona görə yazdım. İstəyirsiniz oxuyun. İstəyirəm, buyurun. Başlayın. Televizyon ekranından gördüm sizi. Ər qeyrətli, şir qüdrətli igidlərim. And içmək üçün xiyabana gedirdiniz. Qərənfillə silahlarım, qucaqlarım, çinar boylu, enli kürək oğlanlarım. Şəhidlərin məzarının önündə siz diz çöktünüz. Baş əydiniz, and içdiniz. Mezarlara kuşa qərənfil düzdünüz. Halal olsun ulu tombiz anamızın qeyrət dolu, qüvvət dolu südü sizə, çınar boylu, enli kürək oğlanlarım. Dağlıq Qarabağım, haylar əlindədir. Gözəl Şuşam üzük kimi devrədədir. Qarabağlı əli yalın igidlərim neçə vaxtdır köç kiflətli keşikdədir. Gözü yolda nigaranlıq içindədir. Kömək edin. Siz onlara ərənlərim, şah vüqarlı, qartal gözlü əfsərlərim, xan kəndimiz, hər kəndimiz, bəy kəndimiz, laqeydlik, laqeydlik ucbatından haistanlı dığaların istihkamı, hücum olur oradan tez-tez obamıza, talan edir, viran edir, gedir haylar, ət ürpəşir, bizim üçün qalır vaylar. Çare sizde, nicat sizde milli ordum. Uğur olsun, uğur size yiğidlerim. Yoldaş olsun, sirdaş olsun zefer size. Bu müqəddəs işinizde ərənlərim. Bəli, uzun illər Şirvan şəhərində yaşayan, soyuna kökünə, babalarına, dedələrinə bağlı bir qonaqpərvər, yurtcanlı, gözəl həmsöhbət, kövrək qəlbli vətəndaş şairə Nazlı dedələr ilə tanış olduq. Onun öz şiirlərini onun öz dilindən dinlədik. İndi isə vətən haraylı duyğusal şiirləri ilə ürəkləri riqqətə gətirən Nazlı xanım dədələr ilə xudafisləşib ayrılırıq. Nazlı xanıma yeni-yeni yaradıcılıq uğurları diləyi ilə və yenidən görüşmək ümidi ilə. Esmira Bəşirli, Həmidə Fazil qızı, Şiir Məkanı üçün Şirvan.